قُلْ هَٰذِهِ سَبِيلِي أَدْعُو إِلَى اللّٰهِ Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala men la nebiyye ba'dehu amma ba'd. Selamu aleyküm ve rahmetullah. Deməli, qardaşlar, Dərd və Dəva kitabını davam edirik Allahın izni ilə. Deməli, bugünkü mövzu nədir? Deməli, İmam İbn Qeym rahimehullah gətirir ki, keçən dərs dedik ki, bəziləri şübhələr gətirirlər ki, yəni duaya nə ehtiyac var əgər qədər yazılıbdırsa və İbn Qeym rahimehullah da bu şeylərə cavab gətirir. Və sonra gətirir ki, İbn Qeym rahimehullah deyir ki, Allah Azza və Cəllə dünyada və axirət, yəni dünya və axirətin faydalarını əldə etməkdən ötəri və həmçində zərərləri özündən dəf etməkdən ötəri müəyyən səbəblər qoyur. Yəni bu şeylərə, yəni İbn Qeym rahimehullah deyir ki, mindən çox ayələr gətirmək olar. Mindən çox. Yəni baxmayaraq ki, deyir, hətta o deyir, onlarla olsaydı bizim üçün kifayət edərdi, amma deyir, minə yaxın ayələr gətirmək olar ki, Allahın kitabında, yəni Allah Subhanahu taala hər şeyi səbəbə bağlayıbdır. Məsəl üçün Allah Subhanahu taala Quran-ı Kərimdə gətirir ki, A'raf surəsində فَلَمَّا عَتَوْا عَنْ مَا نُهُوا عَنْهُ قُلْنَا لَهُمْ كُونُوا قِرَدَةً خَاسِئِينَ. O zaman ki biz onlara qadağan etdiklərimiz şeyləri yerinə yetirdikləri zaman biz onlara nə dedik? Mənfur meymunlar olun. Və həmçində Allah Azza və Cəllə Maidə surəsində deyir ki, وَالسَّارِقُ وَالسَّارِقَةُ فَاقْتَعُوا أَيْدِيَهُمَا جَزَاءً بِمَا كَسَبَا. Deyir ki, oğru kişilər və oğru qadınların əllərini kəsin. Nəyə görə? Etdikləri əməllərə görə. Yəni, əlləri ilə törətdiklərinə görə. Deməli, səbəblərə baxırsınız ki, insanın Allah Azza və Cəllə cəzasını nəyə bağladı? Etdiyi əmələ. Həmçində Allah Subhanahu taala görün nə deyir? Baxın, ayədə deyir ki, Əhzab surəsində həqiqətən də müsəlman kişilər və həmçinin müsəlman qadınlar, mömin kişilər, mömin qadınlar. Allah Subhanahu taala yəqinliklə iman gətirən kişilər və yəqinliklə iman gətirən qadınlar. Sadiq kişilər və sadiq qadınlar. Səbr edən kişilər və səbr edən qadınlar. Xuşu içində olan kişilər və qadınlar. Həmçində sədaqə verən kişilər və sədaqə verən qadınlar. Oruç tutan kişilər və oruç tutan qadınlar. Öz iffətlərini qoruyan kişilər və həmçində öz iffətlərini qoruyan qadınlar və həmçində Allahı çoxluq zikr edən kişilər və qadınlar üçün A'addallahu lahum məğfiratan və əcran azimə. Allah Subhanahu taala onlar üçün nələr hazırlayıbdır? Yəni bağışlanma və böyük bir əzəmətli əcrlər. Nəyə görə? Allah Subhanahu taala əməllərinin səbəblərini zikr etdi ki, oruç tutmaq, zikr etmək, iffətlərini qorumaq, bunlar hamısı səbəblərdir. Ona görə şeyx burada gətirir ki, həqiqətən də insan bilməlidir ki, qədəri dəf etmək, yəni qədəri, duanın dəf etməsi özü də qədərdəndir. Yəni, necə ki, Ömər radiyallahu anhu, daha doğrusu, baxın, hədisdə gətirir ki, bir nəfər Allah Rəsulü sallallahu aleyhi ve sellemə deyir ki, sən bizə elə bir dərman verə bilərsənmi ki, elə bir dərdimizə dərman verə bilərsən, biz onunla tədavi eləyək özümüzü. Və yaxud da özümüzü həmən vaxt xəstələndiyi zaman onunla ruqiyyə eləyək. Və həmçinin də və deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm onlar üçün duanı məsləhət gedir. Və deyir ki, əgər bu duadırsa, bəs onda deyir, bu dua qədərin qarşısından necə ala bilər ki, deyir. Əgər hər şey yazılıbsa, Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, onun özü də qədərdəndir. Necə ki, Ömər radiyallahu anhu bir gün səfər edəndə müsəlmanlarla
onlar elə bir vadinin yanından keçirlər ki, orada vəba xəstəliyi olur. Eşidir ki, orada vəba xəstəliyi var. Və Ömər radiyallahu anh nə edir? Məşvərət edir sahabələrlə. Deyir ki, yəni, nə eləyək, nətər eləyək? Və nəticə etibarı ilə yollarını döndərmək məsləhətinə gəlirlər ki, bunu belə etsinlər. Və həmən vaxtı Əbu Ubeydə deyir ki, Ömər radiyallahu anh, deyir, sən Allahın qədərindən qaçırsan. Ömər radiyallahu anh deyir ki, əgər bunu səndən, kəşk deyir, bunu səndən başqası deyərlər. Yəni, bu nə fəhimdir, yəni. Və ondan sonra gətirir, ona misallar çəkilir, deyir ki, bax, sən birdən gedirsən, qabağına 2 dənə yol çıxır. Dəvə ilə gedirsən, biri quruqluq yerdir, biri otlayan yerdir. Dəvən də acdır, hansı tərəfə gedərsən? Otlayan yerə gedərsən ki, dəvə geçsin orada. Deyir ki, niyə görə onu seçirsən ki? Elə qədəri ilə gedərdi də, bu tərəfə gedərdi. Niyə? Sən özün görürsən, səbəbləri tutmalısan. Deməli, sahabələr o vaxtı Peyğəmbər sallallahu aleyhi və səlləmə bu haqda sual verəndə, deyir, onda biz nə üçün əməl edirik ki? Yəni, əməl nə üçün lazımdır insana? Əgər hər şey qədərdə yazılıbdırsa, əməl nə üçündür? Rasulullah sallallahu aleyhi və səlləm gözəl bir cavab verir, deyir ki, əməl edin, hər kəs ona asanlaşdırana gedib yetişəcəkdir. Yəni, baxın, misal üçün, şeyx gözəl misallar gətirir burada. Deyir ki, bax, misal üçün, Allah azə və cəllə aclığın səbəbi nədə qoyubdur? İnsan acırsa, yemək yeməlidir da. Kimsə ac olanda oturur, dura bilərmi ki, misal üçün, yəni mənim qədərimə nə yazıbdırsa gələcəkdə, oturum evdə nə yazır və ya da xəstələnibsə aptekə getməsin, heç kəsə zəngiləməsin, heç bir həkimə zəngiləməsin. Desin ki, qədərimdə ölümdürsə, öləcəm, sağalamsa. Bütün hər yerdə səbəb axtarırsan. Bu məsələlər elə belə gəlmir, qardaşlar. Diqqətiniz dərsdə olsun, dərsin başı ilə axırı bir-birinə əlaqəlidir. Deməli, gətirir ki, burada, əgər məsələ belədirsə, hər bir şey səbəbə bağlıdırsa, İbn Qeym rahimehullah gözəl bir qayda gətirir. Allah Subhanahu taala deyir, dünyanın da, axirətin də Rəbbi bir dənədir. Yəni, bu dünyanın da, axirətin də Rəbbi təkdir. Hər iki cahanda da qüdrəti də, elmi də eynidir. Nətər olur sən bu dünyada Allah Subhanahu taalanın qoyduğu dünyavi məsələlərdə özünə səbəb götürürsən, uxravi məsələlərdə isə nə edirsən, axirətlə bağlı olan məsələlərdə isə nə edirsən? Deyirsən ki, səbəbə nəyə ehtiyac var ki? Artıq qədər yazılıb da. Deməli, İbn Qeym rahimehullah burada çox gözəl bir qayda gətirir. Deyir, baxın qardaşlar. Deyir, insan bilməlidir ki, həqiqətən də səbəblərin ən güclüsü duadır. Yəni, sən səbəb axtarmırsan, bax, misal üçün, acanda nə edirsən? Dərhal gəlsən, yemək axtarsan. Pulun qutarana nə edirsən? Deyirsən ki, yəni, işləmək lazımdır, səbəb axtarsan. Nətər iş tapım, nə edeyim? Nətər olur ki, dünya məsələlərdə belədir, axirət məsələsinə gələndə deyirsən ki, qardaş, qədər yazılıbdır da. Ona görə də İbn Qeym rahimehullah deyir ki, bax, dua həm dünya, həm də axirət faydalarını əldə etməkdən ötəri və həmçinin də zərərləri özündən dəf etməkdən ötəri ən güclü səbəbdir. Yəni, səbəb axtarırsansa, ən güclü səbəb duadır. Niyə görə? Çünki dua haqqında biz nə dedik? Duanın elə bir əməl olaraq ortaya qoyduğu elə şeylər var ki, onu heç bir şeylə eləyə bilmirsən. Misal üçün biz dedik ki, elə müsibətlər var ki, insanlara üz verir və insan dua etməklə o dua yüksəlir və qiyamətə qədər həmən bəlanın dəf olunması ilə mübarizə aparır göydə. Sənin xəbərin yoxdur. Və sən elə bilsən ki, qardaş, yəni mənim duam niyə qəbul olmur? Sən bilmirsən. Allah Azza və Cəllə olsun ki, ondan hansısa bir müsibəti səndən uzaqlaşdırıbdır. Ona görə insan sayı seçmə dualar eləməməlidir ki, nə oldu mənim duam qəbul. Duaya həris olmalı. Yəni, insan zəlilliyini ortaya qoymalı. İstəyir dünya məsələdə, istəyir uxravi məsələlərdə. Və İbn Qeym rahimehullah da burada gətirir indi bəzi
yəni notlara toxunacaq ki, baxın, həqiqətən də insanın bu şeylərdən məhrum olma səbəbləri var. Əslində sualın daha doğrusu şeyxə ünvanlanan sualı yadınıza salın. Bir insanın mübtəla olduğu günaha görədir da. Bu dərs ona görə aiddir, düzdürmü? İndi belə baxanda dərsin bütün son olaraq dövrü gəlir buna çıxır. Şeyx burada əvvəldən nəyi izah elədi? Deyir, dərdinə dərman axtarırsan, dedik ki, Qurandır. Dərdinə dərman axtarırsan, nədir? Duadır. Və Quranın da dərman olması üçün vasitələr gətirdi, hansı şərtlər var. Duanın şərtlərini, qəbul olma vaxtlarını, onları gətirdi. Sonra sənin üçün gətirir ki, birdən ağlına gələr ki, bəs dua nəyə ehtiyacdır ki? Çünki şeytan var axı ortada. Mən duanı nə edirəm ki? Yəni? Bəs nətər bu qədər də yazılıbsa, o şübhələri dəf etmək üçün sənə duada yəqinliyini ortaya qoymaq üçün şübhələri dəf edir. Və sonra sənə burada olan yolu göstərəcəkdir. Və şeyx burada gətirir ki, həqiqətən də haqqı ilə olan fəqih insan, yəni fəqih bilirsiniz də hansı insana deyirlər? Fəqih insan yəni bizdə belə fəhmli insana deyirlər da. Məsələn, adam var, qabağına bir şey qoyursan, tutmur hələn məsələni. Ta onu deməyənə qədər məsələni tutmur. Adam da var ki, arif insandır. Baxan kimi məsələni tutur ki, qardaş, burada gedişat o deyil. Yəni, sən atmamışdan xodun 5 xod qabağa görür ki, bu nə demək istəyir? Və yaxud da bu gedişat hara aparır çıxardır? Və yaxud da bunun səbəbi nədir ki, xarab olmağına? Lap mexaniki bir şey olsun. Ona görə də arif insan, yəni zahil insandan çox fərqlənir. Ona görə də şeyx burada gətirir ki, həqiqətən də həqiqi fəqih insan o kəsdir ki, qədəri qədərlə dəf edə bilsin. Yəni, bax, oturub burada fikirləşməsin ki, qardaş, qədərlə hər şey yazılıbdır, sadəcə mən niyə dua eləyirəm? Yəni, bunu fəqih insan eləməz. Fəqih insan fikrə gəlir, bu qədərdən isə deməli, qardaş, mən elə dua eləməliyəm ki, bunun özü də qədərlə dəf edim. Yəni, fəqih insan bunu eləməlidir. Və sonra gətirir ki, və həmçində deyir ki, insana ümumiyyətlə bu cür yaşayışdan digər yaşayışı seçməsi mümkün deyil. Çünki əgər bu məsələni deyib duaya ancaq xas eləsə, digər məsələlərdən də gəlirsən onu, neynəyəsən? Qırağı çəkəsən. Yəni, o da insanın bütün yaşayışını korlayar ki, nətər ola bilər ki, axı insan gün ərzində etdiyi dünyavi məsələlərdə heç bir səbəb tutmasın. Ona görə də əgər şeyx gətirir ki, burada insan fəqih olmalıdır ki, əgər mən dünyavi məsələlərdə səbəb axtarıramsa, deməli, müsibətləri də dəf etmək üçün səbəb axtarmalıyım. Onu da deyir nədən? Əgər bu qədərdə yazılıbdırsa, bunu nə ilə dəf edə bilərəm? Ancaq dua ilə. Və sonra deyir ki, burada şeyx başqa bir mövzu da gətirir. Deyir ki, baxırsan, misal üçün, insan bəzən olur ki, dünyavi məsələlərdə pəhriz saxlayır. Məsələn, xəstədir, həkim ona deyir ki, qardaş, filan şey yemə, filan şey ye. Nəyə görə? Səbəblərdən tutur da. Bax, gör nə gözəl qayda gətirir. Deyir ki, həkimin sənə dediyi məsləhət var, ha. Ola bilər, bəzən düzgün çıxmaya bilər. Misal üçün, sana deyə bilər ki, qardaş, bax, nə badə apelsin yeyəsən, apelsin yedin, şəkərin qalxacaq. Misal üçün, ola bilər ki, sən yeyəsən, qalxmaya. Ola bilər, ola bilər. Amma şeyx gətirir ki, burada, vallahi, burada istisna yoxdur ki, insanın etdiyi günahlar dünyasını və axirətini zay etmək üçün ən açıq aydın, yəni nədir? Zərbədir, zərərdir. Burada sənin istisnan olmasın. Yəni, heç bir istisna yoxdur. Sənin dünyavi məsələdə tutduğun səbəblər ola bilər ki, səbəb kimi işləməsin.
Amma bu məsələ bilginən ki, qardaş, burada istisna yoxdur. 100 nəfər saat desə ki, qardaş, narahat olma, elədiyin günahın saat təsir olmayacaq, bil ki, o adam səni alladır. Çünki günahların insana təsiri necə ki, insan zəhəri içməsinə bənzəyir. Yəni, zəhərin insan bədəninə olduğu, zəhər necə təsir edirsə, o cürdə günahlar təsir edir. Nisbətən. Zəhər cüzi olsa, cüzi təsir edəcək. Çox təsir olsa, çox olacaq. Aydındır? Hətta öldürücü. Ona görə günahlar İbn Qeym Rahimehullah gətirir ki, yəni insanı məhv etmək üçün ən böyük səbəbdir. Ona görə də baxın, bəs yaxşı, əgər insan bunu bilmirsə, necə qoruna bilər? Əgər bir insan bilmirsə ki, günahlar da onu məhv edən, nətər o insan qurtula bilər bundan? Deməli, indi qabaqda şeyx gətirəcək bunu, ona görə Şeyx Abdurrazaq Hafizahullah deyir ki, o insana təəccüb edirəm ki, bəzi yeməklərin onun zahiri təsirinə deyir, zərər verməsinə görə bəzi deyir halalları tərk edir. Allah Subhanahu halal buyurduqlarını tərk edir ki, bilir ki, yesə məhv olacaqdır. Keçən dəfəki məsələ var idi da, adam ömrünü qoyur, həyatını qoyur dünyaya, ömrü boyu ibadət eləmir. Sonra günlərin bir gündə elə bir xəstəyi tutur ki, pul var, hər şey var, xadenlik ətlə doludur, həkim deyib səhət yemək olmaz. Qazandığı pulu öz ləzzəti üçün xərcləyə bilmir adam. Halbuki o pulları, o işi qurmaq üçün nə üçün insan işləyir ki? İnsan işləyir ki, ləzzətlə bir gün yesin, içsin, gəlsin, düzdür? Allah Subhanahu taala səni elə bir imtihana çəkir ki, görürsən ki, sən ömrünü tökdüyün o şeylər sənə fayda vermədi. Eləcə də insan ola bilər ki, qardaş, ürəyi istəyir, filan şey yesin, deyir, yox, qardaş, yemək olmaz. Yesəm, şəkərim qalxacaq, təzyiqim qalxacaq. Axşam gələn mən həkimlərdə gəzəm. Düzdür, yoxsa yox? Ona görə də baxırsınız, qardaşlar, bax, bu canını qorumaqdan ötəri, Şeyx Abdurrazaq deyir ki, canını qorunmaqdan ötəri deyir, bu Allahın halallarını deyir, tərk edir. Amma Allahın haramlarını deyir, ahirətini, dünyasını qorumaq üçün tərk edə bilmir. Bəzən olur ki, insan bunları bilmir. Yəni, həqiqətən də günah da onu məhv edən. Bilmir insan. Ona görə deyirlər ki, keyfə yəttəqi mən lə yədri mə yəttəqi. Yəni, insan deyir, necə qorunsun ki, gəl bilmir nədən qorunmaq lazımdır. Yəni, insan bilmir, ümumiyyətcə, dərdi nədir. Amma baxırsınız, İbn Qeym Rahimehullah verilən sualda insan deyir ki, mən sual verən elə bir günaha mübtala olubdur ki, əgər bu onun üzərində davam etsə, onun dünyasını da ahirətində zay edəcək. Yəni, adam bilir məsələni. Lakin neyə bilmir? Çarəsini tapa bilmir. Ona görə İbn Qeym Rahimehullah bax, bu şeyləri zikr etməkdə, yəni görün nə qədər, bax, Şeyx Abdurrazaq gətirir ki, gör nə qədər ustacasına məsələləri xırdalayır. Həqiqətən də, yəni, dərsin əvvəlinin axırına gətirəndə görürsən ki, nə cür bunu usta şəklində xırdalayır, incəliyi ilə, hardan törənibdir, nə məsələdir, nədən qaynaqlanır, neçə şaxəsi var bunun, sənin dərdinin dərmanı hardadır. Ona görə də bu şey hər birimizə fərd olaraq qayıda bilir, qardaşlar. Ola bilər ki, özümüz Allah Subhanahu müvəffəqiyyəti ilə hansısa bir günaha mübtala olmamışıq. Amma ətrafımızda çoxdur. Və sən bu dərslərdə iştirak edərək, bu dərsləri mənimsəyərək, insanlara gözəl nəsihətçi ola bilərsən. Yəni, dərd o deyil ki, yəni, sən elə elm tələbəsi olasan. Yəni, sənin elə özün də bir dənə nəsihətlə ola bilər, bir insanın həyatını dəyişərsən. Cekpotu vurdun da, qardaş. O adam, onun övladı, nəsli, nə qədər yəni, sən səbəb oldun o şeyə. Bir dənə bu dərsdən. Olur, yəni, vallahi Allah Subhanahu dərslərə elə bərəkətlər verir ki, yəni, sən onu qıraqdan, məsəl üçün, əldə edə bilmərsən, o şeyləri görə bilmərsən.
Məsələn, adam var, şeyx danışır ki, Şeyx Abdurazaq Hafizahullah deyir ki, məclislərin birində bir nəfər gəlir, tələbələrdən olur. Keçəndə görür məhəllə şahsı var, deyir ki, qardaş deyir, gör ki, içki içən, əyyaş birisi də olar da. Deyir ki, bəlkə gedək elm məclisinə. Deyir ki, mən içki içən adamam, mən hara gedim? Deyir, bugün içməmsən ki, yəni, nə olsun içki içənsən? Mən demirəm ki, get namaz qıl, mən saat demirəm ki, içkini al. Get, otur da, bugün içmə, bugün də get, otur zikr məclisində. Bir faydalan, bir qulaq as görməsin, nə danışırlar. Bunu gətirir elm məclisinə. Yəni, o elm məclislərinə Allah Azza və Cəllə bərəkət verir. Bərəkət nə deməkdir, qardaşlar? Bir şeyin artması, çoxalması. Bəzən ola bilir ki, insan onu qıraqda eləyə bilmir. Amma elm məclisində Allahın rəhməti hasıl olur. Ona görə insan gəlir, məclisdən elə bir fayda götürür ki, həyatı dəyişilə bilər. Yəni, adam, insan gəlir oraya, qardaş. Həmən insan gəlir oraya, dərsdə oturur Şeyx Abdurazaqın dərsində. Allah Subhanahu taala müvəffəq edib, mən şeyxin dərsində oturmuşam. Yəni, necə şeyxin bir dənə heybəti var ki, Şeyx Abdurazaq Hafizahullahın. Yəni, sən onun dərsdə ümumiyyətlə orada bir abu-hava olur belə. Vallahi həmişə mən baxanda deyirdim ki, Subhanallah, bu şeyx nə qalifdir? Yəni, bu insan nə edibdir ki, insanlar hər tərəfdən onu görməkdən ötəri boylanırlar, Subhanallah. Yəni, bu nə qəlb sahibidir ki, bu hansı əməl sahibidir ki, Allah bütün qullarını onu görməkdən ötəri hətta səfər edənlər var. Necə ucaldıb o quluna? Nə idi baxıb o? Ona Abbadın duası deyirlər də, Şeyx Abbadın duası, onun atası Şeyx Abbad. Ona deyirlər ki, Şeyx Abbadın duasıdır da, Şeyx Abdurazaq Hafizahullah. Çünki deyir, biraz şuluq uşaq olub, uşaq vaxtı. O qədər yəni belə də davakar olub, incidən olubdur. Uşaq deyir, bir müddətdən sonra halı dəyişildi deyir. Yəni, Allahın itaətinə yönəldi deyir. Ona Abbadın duası deyirlər. Yəni, Şeyx Abbadın duası idi deyir onun üçün deyirəm. Ona görə, baxın, gəlir o dərsə həmən şəxs orada tövbə edir. Orada tövbə edir və sonra deyir ki, 2 ildən sonra Quran hafiz olur həmən adam. 2 ildən sonra Quran hafiz olur. Və sonra elm tələb etməyə davam edir. Ya elə bilməyin ki, qardaşlar, kimsə bugün yolda əyyaşdır, oğrudur, yəni bu şeylərlə məşğul, o insan batdı, belə baxmayın. Fudayl ibn İyad bilirsiniz kim olubdur? Yəni, quldur olubdur, yol kəsən olubdur. Sonra nə olubdur? Baxın, oturmuşuq Azərbaycanda əsrlər sonra Fudayl ibn İyadın adını çəkilir. Yəni, adam var əhli, təqva əhli olub. Əvvəlin olsun elə olubdur. İçində kişilik olub ona görə. Kişi xisləti olubdur, Allah Subhanahu taala onu qoymayıbdır batmağa. Ona görə də qardaşlar, yəni elm məclislərinin xüsusi bir dənə nəyi var? Xüsusi bir dənə bərəkətləri var. Ona görə faydalanmaq lazımdır. Həmçində insanlara çatdırmaq lazımdır bunları. Və şeyx gətirir ki, burada deməli, baxın qardaşlar, gətirdi, bildi ki, artıq insan bildi ki, necə ki, səbəb olaraq dünyavi məsələlərdə səbəb götürürük, bizə zərər verən məsələlərdən çəkinirik, insan uxravi məsələlərdən də bu cür çəkinməlidir. Deməli, insan bilməlidir ki, əsl insanın bədbəxtçiliyi həm dünyasının, həm axirətinin qaralmasının səbəbi nələrdir? İnsanın etdiyi günahlardır. Və biz keçən dəfəmdə dərsdə dedik ki, fiqh dərsində keçmişdik. Bu əhkamlar var ha. Bax, iman nədir? Sözlə demək, qəlblə təsdiqləmək, əzalarla icra etmək. Bax, bu 3 dənə yerdə Allahın bizim üzərimizdə əmir və qadağaları var. Yəni, dildə olan əməllərdə, qəlbdə olan əməllərdə, zahiri əməllərdə Allahın əmir və qadağaları var. 5 dənə əhkam fırlanır burada. Vacib, məndub, haram, məkruh, mübahlar. Bu 3-5 dənə şey içərisində hər dəqiqə, hər saniyə insan fırlanır.
Buna görə ya savab, ya da günah qazanır. Ona görə İbn Qeym Rahimullah deyir ki, insan istiğfar gətirəndə bildiyi və bilmədiyi günahlara görə istiğfar gətirməlidir. Niyə? Çünki deyir, onun bildiyi 100-dürsə, bilmədiyi 100 minlərləndir. Sənin qəlbində elə şeylər tuğyanlar edir ki, sən özün bilmirsən, bəlkə də ki, onlar orada günahdır, elə bilsən, nədir? Mən düşündüm, elə gəlir ki, elə gəlmir, o içindəki, qəlbindəki olan xəstəliklərdir, sənə elə gətirir, o düşüncələr. Bir qardaş bir söz deyir, başdan bax, misal üçün, internet doludur ateistlərlə. Nə bilim, dini baltalayan yüzlərlə insanlarla. Bu insanların dedikləri o adamı narahat eləmir. Bir tələbə çıxır, bir söz danışır, buna bax, o vaxtdan çıxdı tələbəli eləməyə. Narahatdır, həzm eləyə bilmir. Buna verilmədi ona görə. Necə ki, Yahudilər Peyğəmbər sallallahu aleyhi ve sellem ortaya çıxanda, Peyğəmbərlik verəndə həzm eləyə bilmədi. Dedilər, nətər bizdən çıxmalıydı axı, nətər gəldi bunlardan Peyğəmbər çıxdı. Bunu həzm eləmək olar. Bəzi insanlar da həzm eləyə bilmir. Nətər yəni, bu gəldi tələbə oldu. Ona görə, qardaşlar, bu kimi qəlblər, fasid qəlblər. Baxırsan, Allah Subhanahu kimsə dininə yardım edir, bu onu həzm eləyə bilmir. Amma orada kimsə Allahın dininə zərbə verir, bu onu heç narahat eləmir. Bu insanın qəlbi xəstədir. Xəstə qəlbdir. Yəni, bu insan itaətləri ancaq zahiri misvak və nafilə namazlarda bilir. Elə bilirlər ki, sünnə deyəndə bu deməkdir. Qardaş, sünnə zahiri və batini cəm etməkdir. Sadiqlikdir. Din İslam dini kişilik dinidir. Sadiqlik, saflıq dinidir. Yəni sadiqlik nədir? Nifaqın əksidir da. Münafiqlik nədir? Üzdə başqa şey eləyib, içərdə başqa şey gizlətmək. Sadiqlik nədir? İçindəki ilə zahir eyni olmalıdır. Bu o sadiqlər. Və ixlas da kimdir? Şirkdən çəkinən insandır. Ona görə insan baxmalıdır, içinə baxmalıdır. İçinə baxmalıdır ki, mənim düşüncələrim qəlbimdən gələn siqnallar salamat siqnallardır. Mənim o qəlbimdən başıma gələn siqnallar var, düşüncələr, fikirlər. Bunlar sağlam düşüncələrdir, ümumiyyətcə, yoxsa yox. Çünki bura gələn şeylər hamısı buradan gəlir. Ümumiyyətcə, insan özünə hesaba çəkməyəndə görürsən nə olur, qardaşlar? Baxın, sənə elə gəlir ki, filankəs qardaş, yaxşı qardaşdır, saflarda, qəşəng öndə gedənlərdir. Bir gün çürüyə qaş kimi aşır fitnələrdə. Getdi. Niyə? Bu qardaş yaxşı qardaşıdır. Sən Allahdan yaxşı tanıyasan o yaxşı qardaşı. Allah Azza və Cəllə bilir hansı qulun hansı halı nətərdir. Çürük ağac, kökü olmayan ağac günlərin bir günü küləklərdə gedəcəkdir. Ona görə köklə maraqlanmaq lazımdır. Deməli, baxın qardaşlar, insan bəzən görürsən ki, özü ilə maraqlanmayanda, baxın, iki qrup insanlar var. Görmüsünüz, uşaq vaxtından eşitmişsiniz hamımız. Bəzi insanlar var ki, onları pislik olaraq hamı nümunə çəkir. Deyir, subhanallah. Ata bir də görsən oğluna deyir ki, gedib sən də filankəsin oğlu kimi olassan, gedib padvallarda sigaret çəkib, nəşə çəkəsən, filankəsin oğlu kimi, bax, pis var ha, pis xislət və pis nümunə olmaq lazım deyil. Ona görə də deyir ki, kimsə bugün başqasının başına gələndən baxıb ibrət almasa, özü bir gün başqalarına ibrət olacaqdır. Yəni sən bugün kiminsə başına gələndən ibrət almırsansa ki, qardaş, bu getdi, bax bu qardaş, gördün necə azdı, getdi filan kəslərə qulaq astı, filan əməl elədi, baxdı, azdı da qardaş. Sən əgər ona baxıb ibrət almayasansa, sən də bir gün səni misal çəkəcəklər. Gördünüz qardaşlar, filan kəs də getdi. Ona görə də qardaşlar, nə etmək lazımdır? Kiminsə başına gələndən ibrət almaq lazımdır. Özün başqaları üçün ibrət olmamaqdan ötəri. Və şeyx burada xülasə olaraq gətirir ki, insanın bu şeylərdən xilas olmasının iki dənə səbəbi var. Bax, adam var, günaha mübtəla olur. Günahlar içərisində batır.
Adam günü qaradır, qəlbi sıxılır və çox sıxıntılar içərisindədir. Adam nə edir? Yəni, çarə tapa bilmir. Hanı? Nədən çıxış yolu nədədir? İbn Qeym Rahimullah deyir ki, bax bu şeylərin çıxış yolları 2 dənə yolundandır. Birincisi, görəsiniz ki, xülasə olaraq hamısı gəlir, elə İbn Qeym Rahimullah kitablarının çoxunun əvvəlində İ'lam-ı Muvaqqi'in kitabında da onu gətirir. Yəni, deyir ki, dünya və axirətin səadəti, qardaşlar, elm və əməli cəm etməkdədir. Bax, bu ikisindən biri azdısa, yoxdursa, bilin ki, qardaş, o insan xeyir içində ola bilməz. Ona görə gətirir ki, bax, ən birinci qardaş, insan bilməlidir, günah nədir, günahın hansı növləri var, nələrdir günahlar və günahkarların başına gələn şeylər nədir, ibrətlər hardadır, bunu da hardan öyrənə bilər? Ən bariz yer Allah Subhanahu kitabını tədəbbür etməklə. Necə ki deyirlər, bu Quranda sizin həm dərdləriniz, həm də dərmanlarınız var. Dərdləriniz sizin günahlarınız, dərmanlarınız da sizin tövbələrinizdir. Yəni, insan Quran və sonra da Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsini tədəbbür etdikcə hansı günahlar var, Allah nələri qadağan edib, Peyğəmbər sallallahu aleyhi və səlləm nədən çəkindirib, bu şeylərin hamısının ünvanı oradadır. Öyrənir və sonra nə olur? Və sonra da bizdən qabaqdakilərin başına gələn, bax bu əmr və qadağalara riayət etməyən insanların nə kimi aqibət gözləyir? Onları nə etməlidir? Quran və sünnədən öyrənir. Azəbu yevmi zil deyən bir şey var. Kölgəli günün əzabı. Şeyx gətirir ki, nədir o bilirsiniz? Necə olur ki, kölgəli günün əzabı nətər olubdur ki, Allah Subhanahu necə o qövmə, necə elə əzab veribdir? Şuaybin qövmünə, Şuayb Peyğəmbərin qövmünə Allah Azza və Cəllə istilik göndərir. Şiddətli istilik. Misal üçün, bir gün görürsən də, həmişə mən o misal gətirirəm. Bax, misal üçün, bir stəkan suyu, qardaşlar, əlində saxla bir dənə qıraqda. 2 dəqiqədən sonra əlini əsəcəkdir. Görəsən, dala qabağa gedir də, bu əl ucu 1 saatdan sonra çatdıra bilməyəsən. 2 saatdan sonra düzdür, yoxsa yox. Bilirsiniz də, günəş insanlara yaxınlaşdıqsan hava soyuyur, uzaqlaşdıqsan istilik çoxalır. Yəni, günəşin istilik verilməsi nə qədər uzaqdan vurursa, o qədər istilik çoxalır, nə qədər yaxınlaşırsa, o qədər soyur. Deyirəm, Allah Azza və Cəllə gör necə intizamla hərəkət yaradıbdır ki onu. Allah Subhanahu edir ki, 40 dərəcə isti. Sabah 41, 42. Allah Subhanahu istəsə onu 100, 150, 200 dərəcə isti eləyə bilməz. Rəhmətin görürsünüz. Elə eləyir ki, dözüləcək qədər eləyir. Dözüləcək qədər eləyir. Görürsən, misal üçün deyirsən, insan onsuz da razı qalası şey deyil, həmişə narazıdır. Baxın, həmən qövmə Allah Subhanahu şiddətli istilik göndərir. Neçə gün dalbadal onlara şiddətli isti göndərir. Onlar sığınacaq tapa bilmirlər. Kölgə tapa bilmirlər ki, başlarını soxsunlar, bu istinin əlindən canlarını qutarsınlar. Və bunun ardınca bir neçə istilik, Allah Subhanahu onlara bulut göndərir. Elə bilirlər ki, kölgədir. Kölgəyə görə, o bulut gəldiyinə görə çıxırlar, hamısı yığışırlar ortalığa. O kölgənin altında kölgələnməkdən ötəri. Azəbu yevmi zil deyirlər. Kölgəli günün əzabı. Həmən vaxtı göydən bir dənə tükürpədici səs gəlir, hamısı qırılır orada. Yəni, gələni özlərinə rəhmət bilirlər də. Ona görə də, bax, bu şeyləri insan öyrənir, tədəbbür eləyir, oxuyur. Görür ki, bax, Allah Subhanahu asi olan qövmlərin halı nətər olubdur. Allah Subhanahu necə ola bilər ki, insanı öldürüb dirildə bilməsin, necə ki, Allah Subhanahu
bir ayədə gətirir Bəqərə surəsindəki bir kəs gəlir, keçir, xaraba qalan bir diyarın yanından keçir, deyir Allah Subhanahu buranı nətər dirildəcək buranı, nətər buraları canlandıracaq. Allah Subhanahu onu öldürür. Adam da eşşəklə gedir. Eşşəyin üstünə yeməyi zadı hamısı. Allah Subhanahu onu öldürür, 100 ildən sonra dirildir. Deməli, baxın, 100 ildən sonra dirildir. Yeməyi, içməyi gözünün qabağında qoyduğu kimidir. Eşşək çürüyübdür, sümükləri qırıq-qırıq aralanıbdır bir-birindən. Özü də durubdu. Nətər idi? Saç saqqalı qapqara, o cürdə durubdu 100 ildən sonra. Deyir, nə qədər, neçə vaxtı ölmüşdün, dirilmirsən? Nə qədər vaxtdır? Deyir, bir gün ya da təxmini bir gündən bir az çox olar. Niyə görə? Allah onu səhər öldürübdür, axşam dirildibdir. Elə bir ki, 100 ildən sonra axşam dirildibdir. Bu təxmini yatır ki, mən səhər yatmışam, axşam durmuşam, bu da bir sutka eləyərdi, o zabaşı, bir sutkadan bir az çox olsun. Nə qədər olar ki, yəni? Allah s.ə. ki, sən 100 ildir ölmüşsün. Bir dənə yemək içməyinə bax. Heç gör dəyişiliyib. Yəni, bəzi rəvayətlərdən, İsrailiyyətlərdən gəl ki, üzüm olur, xurma olur, belə şeylər. Olduğu kimi, necə var idi, baxır ki, yəni, o nətər qoymuşam, nətər yəni 100 il keçə bilər, bu həmən şeylərdir da, heç bir dəyişiklik yoxdur yəni. Amma deyir, eşşəyinə bax, uzun qulağına bax, deyir. Baxır, sümüklər çürük-çürük. İndi deyir, gör, biz onun necə gözünün qabağında sümüklərini cəm edirik. Deməli, baxın, gözünün qabağında sümüklər gəlir, birləşir, sonra onu əzələlərlə örtür, ətlə örtür, eşşək dirilir, can verilir, olur əməlli başı. Deyir ki, فَلَمَّا تَبَيَّنَ لَهُ قَالَ أَعْلَمُ أَنَّ اللّٰهَ عَلَى كُلِّ شَيْءٍ قَدِرٍ. Deyir, o zaman ki, ona hər şey bəlli oldu, deyir ki, Allah subhanətələ hər şeyə qadirdir. Yəni, bu şeyləri, qissələri insan tədəbbür etdikcə anlayır ki, günahkar qövmün əzabları nədir? İnanmayanların, Allahın möcüzələri, Allahın nələrə qadir olduğu, Allahın çəkdiyi ağlı misallar. Deməli, insan Quran və sünnədən nəyi bilir? Günahları, günahların növlərin və bizdən qabaqdakiləri asi və həmçində itaat edən qövmlərin əhvallarını. Və sonra da deyir ki, ikinci isə əlac insanın nəfsi ilə allanmamasıdır. Bax, əsas məsələ budur. Görmüşsünüz də nə qədər insanlar var. Misal üçün, narkomandır. Deyirsən ki, qardaş, əlçət də deyir, vallahi deyir, qutara bilmirəm, deyir bundan. Görmüşsünüz də nə qədər var. Narkomanı olsun, zinakarı olsun, qumarbazı olsun. Deyir, bilirəm, qardaş, günahdır. Mənə əlac ilə də, qardaş, çıxa bilmirəm bu vəziyyətdən. Düşmüşəm palajeniyada, çıxa bilmirəm. Mən bu vəziyyətdən çıxa bilmirəm. Adam qumardan çıxa bilmir. Görmüşsünüz elə bir adam. Bilir də ki, günahdır. Narkotik vurur, atır. Namaz qılıb, qardaş. Deyir, bilirəm, qardaş, qayda bilmirəm. Başa düşsən, bax, budur məsələ. Bax, ən çətin hissəsi budur. İnsanın deməli, biləndən sonra əməl etməsidir. Bu nəfsin allanmasını da şeyx buradan bir neçə yönlərində gətirir ki, onlardan biri nədir? Ən problemli olan hissələrdən biri şeytanın ən birinci qapısı səvfə. Sonra. Əlini atırsan hansısa bir məsələ sonra eləyərsən. Sabah eləyərsən. Deyir, bugün də oyuna sabah eləyəməzsən. Bunu da vur, sabah da vurmarsan. Səvfə. Deyirsən ki, durum gedim, vitri qılım, deyir ki, birazdan qılarsan. Birazdan eləyərsən. Birazdan vaxtı çıxdı və yaxud da görün, yuxu tutdu, vaxtın getdi. Quran oxuyum, sonra eləyərsən. Sonra, oya gözüm yuxu getdi ki, saat 12-də əşk sabah eləyərəm. Və eləcə də hər kəsin səvfəsi var, yəni sonrası var. Və yaxud da bəzən deyir ki, insanlar nə olur? Bəzən insanlar o tərəfdən vurulmur, yəni sonradan deyir, eləmərəm, təmbəllik basır. Ümumiyyətlə yadınıza saxlayın, sehir və cadu gözləmə bu məsələlərə tutulan insanların ən problemli yeri odur. Özlərində ağırlıq hiss edirlər, əmələ qalxa bilmirlər. Amma qalxdısa, eləyir ha. Bir dənə aşa bilmir, misal üçün. Adama deyənə ki, Quran oxu, aşa bilmir də, Quranı əlinə götürə bilmir. Amma götürdüsə oxuyacaq ha. O həddi
aşa bilmirlər. Ona görə İbn Qeym Rahimullah gətirir ki, bax bu şey var ha, iki yöndən cəmlənməyənə qədər insan ondan xilas ola bilməz. Çünki insanlar deyir, bu şeydən çox vurulurlar. Bəziləri deyir ki, səbəblərdən tuta bilmədiyinə görə tənbəllik eləyir. Görür ki, səbəblərdən tutamadı. Vaxt gəl geçib var. Elhamdülillah, təvəkkəltu alallah. Allaha təvəkkül etdim. Deyir, bu insanın deyir, təvəkkülü deyir, nədir? Boş təvəkküldür. O insan düzgün təvəkkül etməz. Niyə? Çünki o səbəblərdən tutmuyubdur. Niyə də tutmuyubdur? Ona görə yox ki, səbəb yoxdur. Tənbəllikdən. Ona görə onun təvəkkülünün də gücü olmayacaqdır. Çünki tənbəllikdən səbəbləri nə yemişdir? Tərk etmişdir. Və bəzən də görsən ki, insanlar salihlərlə allanırlar və yaxud da deyirlər ki, qardaş, mənim nəyə ehtiyacım var? Babam seyiddir. Yəni, biz özümüz ağır pir olmuşuq. Cəmaat gəlib bizdə şəfa tapır. Mən gedib hara tapır. Ged, narahat olma qaqa. Bizə toxunas şey deyil. Və yaxud da deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem'in hədisi yoxdur. Kim deyir 100 dəfə gün ərzində Subhanallah və bihamdi, Subhanallah azim desə, dəniz köpüyü qədər günah olsa da həll olunacaqdır məsələ. Günah getdi. Deyir, mən də qardaş, nə olsun günah edirəm? Buradan da deyir Subhanallah deyirəm da. Bu gəlir o da silir də, elə burada günah eləmir, heç problemi yoxdur. Və bəziləri deyir ki, nədir? Ümumiyyətlə günah eləməmək var ha. Allah Subhanahu taalaya rəhmət sifətinə qarşı şəkk eləməkdir. Nətər sən deyirsən Allah Subhanahu taala rəhimlidir, özünə günah eləsin, günah eləginən ki rəhmət gəlsin da. Başırsan deyir, bax şeytanın bu cür qapıları var. Ona görə də insan nə etməlidir qardaşlar? Elmlə əməli cəm etməlidir, öyrənməlidir və həmçinin də onu tətbiq etməlidir. Xüsusən də qardaşlar, tənbəllik, sonra və başqa kimi olan vəsvəsələrin qabağını ilk addımdan kəsmək lazımdır. Qoy şeytan səndə qətiyyət görsün. Bu məsələdə yaxınlaşmaq olmaz. Nəyə görə Allah Subhanahu taala bizə nafilə ibadətləri əmr edir? Bilirsiniz də? Çoxlu hikmətlər var nafilə ibadətlərin. Onlardan biri də nədir? Misal üçün, sənin sarayın var. Sarayın qapısının ağzında ordu qursan daha yaxşı olar. Yoxsa bir 10 kilometr o yanda səddlər qurursan, sərhədlər qurursan, post qurursan, oradan bir bəri gələndən sonra bir dənə də post qurursan ki, padşaha gəlib çata bilməsinlər. Sarayda şah var. Yoxsa gətirib ordunu elə sarayın qırağına tökəsən. Sözsüz ki, mühafizə olmalıdır, düzdürmü? Eləcə də sənin fərzlərin, bax, sənin padşahlarındır. İslam dini, sənin iman, sənin həmən sarayındır. Fərzlər onun ətrafıdır. Nafilələr isə sənin qabaqda qoyduğun səddərdir. Ona görə qoyulur ki, şeytan gəlib sənin birbaşa sarayına girə bilməsin. Vuranda, iman zəifləyəndə, vuranda gəlib fərzlərinə qədər dağla gəlsələr belə fərzlərinə dayandıra biləsən onu. Amma sənin postların olmasa, düşmən gələn kimi birbaşa girəcək fərzlərə. Ona görə də qardaşlar, səndə qətiyyət olmalıdır. Nafilələr olsun, fərzlər olsun. Bu şeylərdə sənin ayıq olmalısan. Posta ayıq olmaq lazımdır. Əgər biz ayıq olmasaq, şeytan bizi bir günlərin unamadığımız yerdən vuracaqdır. Oldu mu qardaşlar? İnşallah burada dayanaq. Allah Subhanahu taala'dan istəyək ki, eşitdiyimizi bizim üçün eşidib faydalanan etsin. Allah Azza və Cəllə bizə əfv etsin. Allah Azza və Cəllə bizim övladlarımızı hidayət versin, hidayətdə olanları sabit etsin, valideynlərimizə hidayət versin, dünyasını dəyişənlərə Allah Subhanahu taala rəhm etsin. Allah Subhanahu taala ev əhlindən razı olsun. Allah qardaşın malına bərəkət versin. İştirak edən qardaşlarımız və həmçində canlılar var, bacılarımız var. Allah Subhanahu taala hamısından razı olsun. Xəstələrinə şifa versin, dərdlərinə dəva versin. Allah Subhanahu taala bizə kamil iman sahiblərindən etsin. Və doğrusunu Allah bilir. Subhanakallahumma rabbana və bihamdik və nəşhədu an la ilahe illə ent nəstəğfirullaha və nətubu ileyh.